Bugün təbii ki, müzakirə mövzularımız sırasında o cümlədən Laçın yolu ətrafında olan vəziyyət müzakirə olunmuşdur və bugünkü vəziyyət təbii ki, bu ayrılıqda olan bir komponent kimi götürülə bilməz. Bunu inkişafda baxmaq lazımdır ki, vəziyyət barədə tam təsəvvür yaradılsın və mən xanım nazirə son iki il yarımlıq müddət ərzində üç tərəfli bəyanat imzalanandan sonra Laçın yolu ətrafında gedən proseslər və burada çoxsaylı Ermənistan tərəfindən su istifadə halları, bunların sırasında silah sursatlarının daşınması, qanunsuz hərbçilərin Azərbaycanda erməni hərbçilərin qalması, Laçın yolu vasitəsilə hərbçilərin rotasiyanı həyata keçirilməsi, üçüncü ölkə vətəndaşların qanunsuz olaraq o cümlədən terroristlərin əraziyə gəlməsi, kütləvi şəkildə Qarabağ bölgəsində olan təbii sərvətlərin talan edilməsi və Laçın yolu vasitəsilə onların Azərbaycandan çıxarılması. Və təbii ki, bu kontekstdə biz danışarkən bu su istifadə hallarının ən ağrılı nəticələri Laçın yolu vasitəsilə minaların Azərbaycan ərazisinə daşınaraq yenidən Azərbaycan ərazisində basdırılmasıdır ki, burada da əfsuslar olsun ki, bu qanlı statistika demək olar ki, hər həftə dəyişir və son rəqəmlər ondan ibarətdir ki, 294 nəfər Azərbaycan vətəndaşı 2020-ci ilin noyabrından sonra mina qurbanları olmuşdur. Dəfələrlə bütün bu xəbərdarlıqlara baxmadan Ermənistan tərəfi bu imzaladıqları sənədlərə riayət etməmişdilər və Azərbaycan tərəfinin çoxsaylı təklifləri ən yüksək səviyyədə Cənab Prezident tərəfindən Laçın yolu üzərindən şəffaf rejimin təmin edilməsi üçün o cümlədən Ermənistan tərəfinə belə bir addımın nəzarət buraxılış məntəqəsinin Ermənistanla paralel olaraq həyata keçirməsi təklifi, hansı ki, mümkün təhlükəsizlik konferansı zamanı da görüş zamanı səsləndirilmişdir. Ona da Ermənistan tərəfindən imtina edilmişdir və belə olan təqdirdə Laçın yolu üzərində şəffaf nəzarətin təmin edilməsi üçün bildiyiniz kimi 23 aprel tarixində Azərbaycan tərəfi müvafiq olaraq nəzarət buraxılış funksiyalarını yerinə yetirməsi üçün müvafiq addımlar atmışdır. Üç tərəfli bəyanatda nəzərdə tutulduğu kimi Laçın yolu üç istiqamət üzrə istifadə oluna bilər. Oradan vətəndaşların, yüklərin və nəqliyyat vasitələrinin istifadəsi üçün və bütün bu məqsədlər üçün Laçın yolu indidən sonra da açıqdır və açıq olacaqdır. Eyni zamanda bugün diskussiyalarımız zamanı və biz hesab edirik ki, həm bu istiqamətdə, həm digər post-münaqişə normallaşması istiqamətində Azərbaycan tərəfindən atdıqları addımlar bölgədə dayanıqlı sülh, əminamanlıq və Ermənistan-Azərbaycan münasibətlərinin normallaşmasında maraqlı olan bütün beynəlxalq partnyorlar da bu istiqamətləri və bu addımları dəstəkləməlidirlər.